Salam hörmətli izləyicilərim. Bu günləri mən sizə evdə necə əriştəni hazırlayıram, onu göstərəcəm. İnşallah başladıq. Bizim üçün nə lazım? Mən artıq xəmiri yoğurmuşam. Demək, xəmirə nə vurmuşam? 3 stəkan una, 1 yumurta, apardığı qədər su, duz və salam. İstəsə sarı kök də vura bilərsiniz. Biz bugün yeməyi bu şəkildə yayırıq. Baxın, yayma taxtası ilə boyda, nazikliyi də bu boyda. Nəsə göstərim. Bax, bu boyda. Yayırıq. Tən ortadan, mən indi özüm çəkiliş elədiyimə görə mənə biraz çətindir. Tən ortadan bölürük ikiyə. Qatlayırıq üst-üstə. Qatlayırıq üst-üstə. Və onu da qatlayırıq üst-üstə. Onu da, baxın, bu şəkildə. Demək, bu şəkildə hamısını kəsəcəyik. Onları da üst-üstə yığıb. İndi mən sizə göstərəcəm. Bu şəkildə kəsirik hamısını. Bu şəkildə. Hamısını bu şəkildə nazik-nazik görürsünüz nazikliyini. Elə də doğradıqdan sonra unluyub, qoyuruq panusa sərib. Bir 10-15 dəqiqə qurumağa qoyuruq. Ondan sonra istifadə edə bilərik. Bu şəkildə qurudub, tam şəkildə qurudub, pinqvin kloklara yığıb, quru yerdə saxlamaq da olar. Nə badə soyuducuya qoymayasınız. Çünki mən əvvəl bilmirdim, naşı blogerlərə baxıb, bunu deməli, əriştəni, xingəli, pinqvin kloklarda soyuducuya qoyurdum və sonra gördüm ki, onlardan çox pis qoxu gəldiyinə görə artıq mən bu səhvə yol vermirəm. Bunları bu şəkildə qurudub, pinqvin kloklara yığıb, quru yerdə, şkaflarda saxlayıram. Bu qədər. İzlədiyinizə görə sizə təşəkkür edirəm. Əgər xoşunuza gəlsə, like etməyi unutmayın.